bizim patlanan yapar. Ne? Ayıştın diyelim ki geldiler. Vallahi geldiler. Hoş geldiniz. Hem işe siz gelesiniz. Hoş geldiniz. Hoş geldiniz. Hoş geldiniz. Hoş geldiniz. Hoş geldiniz. Eyleşin. Salam. Salam oğlum, salam. Salam. Salam oğlum, salam. Hiç eyleşme oğlum. Deyirəm ki, ay kişi, məhvanədə də yaman bərkidən qaynana gəlib ha. Nə var ya? Görmürsən, oğlan asından icazəsiz heç nə eləmir. Deyirəm ki, havalar da yaman isti keçirək. Düz deyirsiniz. Bilmək olar bizim bu bəyiz nə işlə məşğuldur? Oğlum, özün dinə ilə məşğulsun. Onu anam daha yaxşı bilər. Hoppa.